əməkdar artist Elnarə Abdullayeva şəxsi həyatı ilə gündəmə gəlib. Günün sədası proqramına qonaq olan sənətçi, həyat yoldaşı Elxanla və uşaqları ilə olan münasibətlərindən danışıb. Abdullayeva əri ilə yaxın dost olduğunu bildirib. Hər bir ailədə olduğu kimi bizim də ailəmizdə çətinliklər olub. Mənim həyat yoldaşım rahat insandır. Düzdür, əlbəttə onun da çatışmayan cəhətləri var. O həmişə mənə deyir ki, məni bütün hər şeydən çəkindirib, bu düz yola gətirdiyin üçün sənə təşəkkür edirəm.